Prezident İlham Əliyev dövlət qulluqçularının aylık vəzifə maaşının müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 13 mart tarixli 3787 nömrəli sərəncamında dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. Xəbərtayım son xəbəraza istinadən məlumat verir ki, sərəncam minimum aylık əmək haqqının artırılması və minimum aylık əmək haqqının artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 25 dekabr tarixli 3545 nömrəli sərəncamında dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 8 fevral tarixli 937 nömrəli sərəncamın icrasını təmin etmək məqsədilə imzalanıb. Dövlət qulluqçularının aylık vəzifə maaşı müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 13 mart tarixli 3787 nömrəli sərəncamında aşağıdakı dəyişikliklər edilib. Birinci hissədə 165 rəqəmləri 200 rəqəmləri ilə əvəz edilsin. Həmin sərəncamla təsdiq edilmiş 2 nömrəli əlavənin 2.4.1.1.2.4.1.4-cü yarım bəndlərində 185, 175, 170 və 165 rəqəmlərin müvafiq olaraq 215, 210, 205 və 200 rəqəmləri ilə əvəz edilsin. Sərəncam 2019-cu il martın 1-nə dək tətbiq edilir. Qeyd edək ki, indiyə dək Azərbaycan Respublikasının dövlət orqanlarında qulluq edən dövlət qulluqçuların aylık vəzifə maaşı minimum məbləği inzibati vəzifələr üçün 275 manat, yardımcı vəzifələr üçün 165 manat müəyyənləşmişdir.